Salam, Real Intervyu efirdədir. İSESCO baş direktorunun rəhbərliyi etdiyi nümayəndə heyəti ötən həftə Azərbaycanda bir sıra mühüm əhəmiyyətli görüşlər keçirdi və İSESCO'nun Azərbaycana ilk gəlişi ilə bağlı biz bu səfərin yekunlarını Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvazadə ilə müzakirə edəcəyik. Vasif müəllim, hər vaxtınız xeyir. Vasif müəllim, bu səfər qeyd olundu ki, ilk dəfədir, yəni İSESCO'nun baş direktoru Azərbaycana gəlirdi. Və bu səfərin, əlbəlcə gəlin, əhəmiyyətindən danışaq və yekunlar, çünki yekunlar çox vacibdir və bu səfərdən sonra hansı işlərin həyata keçirilməsi Azərbaycan tərəfindən nəzərdə tutulub? Təşəkkür edirəm. Yəni, məlum oldu ki, 11-15 yanvar tarixində İSESCO baş direktorunun rəhbərliyi nümayəndəyəti Bakıda səfərdə olmuşdu. Məhz bu baş direktorun, baş direktor kimi ilk dəfə Azərbaycan rəsmi səfəri idi və rəsmi səfər iki istiqamətdən ibarətdir. Bir, ölkə ilə, Azərbaycan dövləti ilə İSESCO arasında əməkdaşlığın inkişaf etdirilməsi məqsədilə rəsmi görüşlərin keçirilməsi. İkinci istiqamət isə işğaldan azad olan ərazilərə səfərin təşkili və orada baş verən hadisələrin Azərbaycan xalqına qarşı həyata keçirilmiş vandalizm aktlarının beynəlxalq ictimaiyyətə çatdırılması. Təbii ki, birinci istiqamət, bilirsiniz ki, ölkə başçısı ilə, cənab Prezident İlham Əliyev ilə görüş keçirildi. Eyni zamanda Təhsil Naziri, Mədəniyyət Naziri, Rabitə və Yüksək Texnologiyalar Naziri, Xarici İşlər Naziri ilə görüşlər keçirildi. Şeyh Hüseyin Allah Şükür Paşazadə ilə, Şeyh Həzrətləri ilə görüş keçirildi. Və bu görüşlərin hər biri ölkənin İSESCO ilə əməkdaşlığın inkişaf etdirilməsinə, mühüm töhfələrə ilə bağlı müzakirələrə həsr olunmuşdur. İşğaldan azad olan ərazilərə gəldikdə bilirsiniz ki, səfər çərçivəsində Ağdam və Füzuli rayonlarına səfər təşkil olundu və bu səfər nəticəsində İSESCO baş direktoru öz gözü ilə orada baş verən hadisələr Azərbaycan tarixinə, mədəniyyətinə, dini abidələrinə, mədəniyyət məkanlarına və abidələrinə vurulmuş ziyan barədə dəqiq təsirat yaramış oldu. Ümumiyyətlə, səfərin yekunlarını qeyd etdi. Səfər bir neçə vacib qərarlarla yekun olaraq yadda qaldı. Birinci, qeyd etdiyim kimi, Azərbaycan ilə İSESCO əməkdaşlığının dərinləşdirilməsi ilə bağlı razılıq əldə olundu. Daha da yeni bir səviyyəyə qaldırılması ilə bağlı razılıq əldə olundu. İkinci istiqamət məhz işğaldan azad olan ərazilərə səfərin təşkili nəticəsində orada baş verən hadisələrin İSESCO-nun öz gözü ilə real yerdə, real insanın simasında dünya ictimaiyyətinə çatdırılması. Üçüncü vacib yekun, belə deyək, Şuşanın 2022-ci il üçün İslam mədəniyyətinin paytaxtı elan edilməsi. Bilirsiniz ki, cənab prezident tərəfindən 2021-ci il məhz Azərbaycan mədəniyyət paytaxtı elan edilmişdir. Məhz bu qərarlardan biri də 2022-ci ildə Şuşanın İslam mədəniyyət paytaxtı elan edilməsi. Digər vacib qərar İSESCO-nun Azərbaycana, xüsusilə işğaldan azad olan ərazilərə texniki missiyasının göndərilməsi və bu texniki missiya tərəfindən həmin ərazilərdə monitoringin həyata keçirilməsi. Üçüncü vacib istiqamət Nizami Gəncəvi ilinin İSESCO çərçivəsində tədbirlərlə qeyd edilməsi. Bilirsiniz ki, bu il Nizami Gəncəvi ilə elan edilmiş cənab prezident tərəfindən məhz Nizami irsinin İslam dünyasının təbliği ilə bağlı İSESCO ilə birgə əməkdaşlıq həyata keçiriləcəkdir. Digər vacib istiqamət bu vaxta kimi İSESCO ilə Azərbaycan arasında mövcud olan əməkdaşlığın, xüsusilə də mədəniyyətlər arası və dinlər arası dialoq sayəsində, Bakı prosesi çərçivəsində tərəfdaşlığın daha da gücləndirilməsi. Digər vacib məsələ, xüsusilə cənab prezident tərəfindən bilirsiniz ki, bu xüsusi diqqətə çatdırılmışdır. İSESCO-nun Azərbaycanda regional mərkəzinin açılması və regional mərkəzinin gələcəkdə Şuşada fəaliyyət göstərməsi ilə bağlı qərarın qəbul edilməsi. Bütün bu yekun nəticələr hesab edir ki, gələcəkdə, təbii ki, İSESCO-da bizim aramızda olan razılığa əsasən yol xəritəsi şəklində hazırlanır. Hazırda bu yol xəritəsinin layihəsi üzərində iş gedir. Yol xəritəsi öz-özlüyündə Azərbaycan İSESCO əməkdaşlığının bütün istiqamətlərini, mədəniyyət, təhsil, kommunikasiya və elm sahəsini əhatə edəcək. Eyni zamanda xüsusi bir bölmə olaraq işğaldan azad olan ərazilərin monitoringi və oranın qiymətləndirilməsi və bu nəticələrin dünya ictimaiyyətinə çatılması ilə bağlı faktları və fəaliyyətləri özündə əks etdirəcəkdir. Regional mərkəzin açılması ilə bağlı bu təxminən nə zamana planlaşdırılır? Yəni, yaxın gələcəyə, yoxsa burada da artıq belə deyək ki, bir qədər hansısa prosedurlar var ki, müəyyən bir vaxt aparacaq? Təbii ki, burada prosedurlar var. İSESCO-nun Azərbaycanda regional mərkəzin açılması yaxın 2 ildə müzakirə olunan bir mövzu olmuşdur. Lakin İSESCO-da rəhbər dəyişikliklər fonunda bu müəyyən qədər təxirə salınmışdır ki, İSESCO-nun yeni əsasnaməsi, yeni baxış siyasəti müəyyən olunduqdan sonra biz regional mərkəzin hansı formatda quracağımıza... Format çox vacibdir. Bəli, vacibdir və bu formatın təbii ki, həm İSESCO-nun ideallarına
dünya miqyasında tanınmasına, eyni zamanda Azərbaycanın da maraq və mənafiyinə uyğun olmalıdır. Bizim məqsədlərimiz də özündə əks etdirməlidir. Bu baxımdan hazırda regional mərkəzin formatı, fəaliyyət istiqamətləri barədə müzakirələr aparılır və yaxın həftələrdə bu müzakirələr tamamlanacaq. Amma onu da deyim ki, regional mərkəz ümumilikdə SESCO fəaliyyətini tam əhatə etməyi düşünürük və eyni zamanda Azərbaycanın İslam dünyasına verdiyi töhfələri və dünya ictimaiyyətinə, bir də İslam dünyası ölkələri arasında belə deyək, paylaşmağa töhfəsini verəcəkdir. Yəni bu kontekstdə özünə nəzərə alacaqdır. Çox xoş bir xəbər aldıq ki, Bakıda belə deyək, artıq qərar qəbul edilib. Daha doğrusu indi siz də qeyd elədiniz çəkilişdən öncəki müəyyən prosedurlar lazımdır buna. Amma hər halda böyük bir ruh yüksəkliyi ilə bu xəbəri qarşıladıq ki, 2022-ci il Şuşa İslam ölkələri mədəniyyət paytaxtı elan ediləcək SESCO tərəfindən. Gəlin bax bu belə deyək, fikrin, bu xoş niyyətin təfərrüatını açıqlayaq Vasif müəllim. Ümumiyyətlə, bilirsiniz, Azərbaycanın iki şəhəri bu vaxta kimi İslam mədəniyyət paytaxtı elan olunub. 2009-cu ildə Bakı şəhəri, 2018-ci ildə Naxçıvan şəhəri və hər ikisi də yüksək səviyyədə qeyd olunub. Növbəti mərhələ təbii ki, Cənab Prezidentin də arzuladığı, belə deyək, təşəbbüs irəli sürdüyü məsələ Şuşanın məhz İslam mədəniyyətinin paytaxtda elan edilməsidir. Bilirsiniz ki, Şuşa tarixi bir mərkəz olub, Şuşada 17 məhəllədən ibarət olub, hər məhəllənin özünün məscidi, hamamı və infrastrukturu olub. Bu kontekstdə Şuşa İslam mədəniyyətinin paytaxtı olmağa və İslam dünyasının belə deyək, mədəni mərkəzi olmağa layiq bir şəhərdir. Hazırda da bilirsiniz 2021-ci ildə İslam Şuşanın Azərbaycan mədəniyyət paytaxtı kimi qeyd olunması ilə bağlı tədbirlər planı hazırlanır və bu tədbirlər təbii ki bir neçə parametrlər üzərində əks etdirəcəkdir. Bu kontekstdə İslam mədəniyyət paytaxtının elan edilməsi də Şuşanın beynəlxalq miqyasda tanınmasına və İslam dünyasında xüsusilə tanınmasına şərait yaradacaqdır və Şuşada baş verən hadisələri, bu vaxta kimi baş verən hadisələri və bundan sonra baş verəcək hadisələri İslam dünyası arasında yaymaqda köməkli göstərəcək, köməkli edəcəkdir bu kontekst bizə. Bu baxımdan hazırda bu prosedural məsələlər var. Prosedural məsələlər bu il ərzində həll olunacaq və inanırıq ki, Şuşa İslam mədəniyyət paytaxtları arasında öz layiqli yerini tutacaqdır. Onu da qeyd edeyim ki, İslam mədəniyyət paytaxtlarının cədvəli, yəni təyin olunması və ya seçilməsi cədvəli 3-5 il öncədən müəyyən olunur. Artıq növbəti 5 il üçün İslam mədəniyyət paytaxtları müəyyən edilib, müəyyən coğrafiyalar üzrə müəyyən edilib. Lakin bu Şuşanın İslam mədəniyyət paytaxtı elan edilməsi məhz cənab baş direktorun məsələdə xüsusi töhfəsidir. SESCO baş direktorunun və bu istisna hal kimi bu qərar istisna hal kimi götürülüb. Və məhz bu amil Azərbaycanın qələbəsi, eyni zamanda İslam dünyasının qələbəsi kimi qəbul olunur və bu kontekstdə bu amil xüsusi önəm kəsb edir. Və bir məsələyə də toxunmaq istərdim, Vasif müəllim. Azərbaycan Diplomatiya Akademiyasında keçirilən brifinqdə, demək, Mədəniyyət Naziri Anar Kərimovla, SESCO baş direktor arasında, bu brifinqdə çox vacib bir məqama toxunuldu. Bu da 2021-ci ilin Nizami Gəncəvi ili elan edilməsindən irəli gələrək məhz tədbirlərin SESCO ilə müştərək şəkildə keçirilməsi. Bu da mı yol xəritəsinə daxildir, yoxsa bu ayrıca bir layihə olaraq təqdim olunacaq və ümumiyyətlə bu necə baş verəcək? Bu da bəli, bu əməkdaşlığa da yol xəritəsinin bir istiqamətlərindən biri olacaqdır. Bilirsiniz ki, Nizami həmin o press konferensiyada da qeyd olundu ki, Nizami Gəncəvi dühası, Nizami Gəncəvi fəlsəfəsi və onun ədəbi yaradıcılığı bütün İslam dünyasında çox geniş yayılmışdır. Və bu kontekstdə Nizami Gəncəvinin 880 illiyi SESCO baş direktorluğunda, yəni baş katibliyində SESCO üzv ölkələrlə birlikdə qeyd olunması qərarı alınır. Və onu da qeyd edim ki, bu qərarı alınma təbii ki, indi pandemiya şərtlərini biz nəzərə alacaq, amma ümumiyyətlə biz düşünürük ki, SESCO İcraiyyə Şurasının və ya baş konfransı çərçivəsində eyni zamanda ayrıca xüsusi sərgi və ədəbi gecələrin təşkil olunması formatında eyni zamanda orada Nizami Gəncəvinin həyatını, fəaliyyətini, əsərlərini, ədəbi yaradıcılığını əks etdirən kitabların və s. təbliğat broşurlarının paylanması kontekstində bu tədbirlər nəzərə tutulur. Və hazırda indi bu, bilirsiniz ki, Nizami Gəncəvi yaradıcılığı İslam dünyasında da geniş tədqiq olunmuşdur və biz hal-hazırda araşdırmalar gedir. O tədqiqatçıları da ora cəlb edilməsi nəzərə tutulur. Hazırda bu format üzərində müzakirə gedir və təbii ki, yaxın həftədə biz bu arada məlumatımızı təqdim edəcəyik. Yəni, layihə yaxın müddətə artıq təqdim bəli, olacaq. Bəli, bəli. Və sonda bir məsələyə çox qısa istərdim, siz münasibət bildirəsiniz. SESCO baş direktorunun çıxışına mən qulaq astım. Orada o dedi ki, biz işğaldan azad edilmiş ərazilərin bərpasında
yaxından iştirak etməyə demək maraqlıyıq. Siz əslində bu suala cavab verdiniz, amma bir qədər də istərdik hansısa təfərrüatı açıqlayasınız. Yəni o hansı formatda olacaq o? Ta ki mərkəz aydındır, başqa hansı yol xəritəsində nələrsə daxildir? Siz çox maraqlı məqama toxundunuz. Ümumiyyətlə İSES baş direktoru bir sıra vacib təkliflərlə gəlmişdi Azərbaycana. Onlardan vacib təklif məsələn bərpa prosesində rol almaqdır. Onun ilkin təklifi ondan ibarət olmuşdur ki, o işğaldan azad olan ərazilərdə iki məscidin, iki mədəniyyət məkanının və iki məktəbin bərpasında rol almaq istəyirlər. Burada gedən müzakirələrdən sonra belə qərar alındı ki, hətta bu prosesə orada olan xristiyan dini abidələri də daxil etmək olar. Yəni bu da İslam dünyasının eyni zamanda dini ayrı seçkilik qoymadan bütün dini inancların məkanlarına olduğu verdiyi töhfəsi olacaqdır. Bu kontekstdə yəni ümumi razılıq bundan ibarətdir ki, həm məscid, həm xristiyan məbədləri də bu bərpa prosesinin bərpa prosesində nəzərdə tutulacaqdır. Yəni belə deyək ki, toleranslıq prinsipləri birinci əsas götürüləcək. Bəli. Vasif əm, təşəkkür edirik. Vacib məqamları tamaşaçılarımızla bölüşdüyünüz üçün və biz yaxın müddətdə də bax o dediyiniz layihələrin təqdimatını gözləyirik. Onları təqdim etmək üçün ictimaiyyətdə, yəni media tərəfindən işıqlandırılması üçün minnətdarım. Təşəkkür edirəm mən sizə. Sağ olun. Qeyd edək ki, biz İSESKO baş direktorunun rəhbərliyi etdiyi nümayəndə heyətinin Azərbaycana səfəri və bu səfərin yekunlarından danışdıq. Bütün söhbətimiz isə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi aparatının rəhbəri Vasif Eyvazadə idi. Salamat qalın.